Azərbaycanda keçiriləcək prezident seçkiləri ilə bağlı ölkədəki mövcud ictimai-siyasi durumun qiymətləndirilməsi, seçici fəallığı, əhalinin baş verən proseslərə münasibətinin müəyyənləşdirilməsi məqsədi ilə Baku Press Milli İnformasiya Agentliyi rəy sorğusuna start verir. Yardımlı rayon əhalisi kimi prezident görmək istəyir? Salam, xoş gördük. Salam. Prezident seçkilərində kimə səs verəcəksiniz? Əlbəttə ki, 11 aprel prezident seçkilərində biz cənab prezident İlham Əliyevə səs verəcəyik. Real namizədiniz kimdir? Bugünkü Azərbaycanın inkişafı və gələcəyə doğru inkişafa doğru inkişafın təmin olunması ilə bağlı bizim real namizədimiz cənab prezident İlham Əliyevdir. Dövlət başçımızın daxili siyasətini dəstəkləyirsinizmi? Bu gün daxildə olan inkişaf Azərbaycanın gələcəyə baxışı və siyasətin doğruluğunu götürdükdə məhz cənab prezidentin siyasətini biz dəstəkləyirik. Sizcə dünya siyasi liderlərinin içində ən xeyirxah siyasi lider kimdir? Bu gün biz izlədiyimiz dünya siyasəti içərisində, liderlər içərisində cənab prezidentimiz həm xaricdə sülh məramlı siyasətə, həm də yardımsevər siyasət apardığına görə məhz cənab prezident İlham Əliyevi görür. Hansı səbəbə İlham Əliyevi yenidən prezident görmək istəyirsiniz? Əlbəttə ki, bu gün Azərbaycanın gəldiyi bu inkişaf məqamına və eləcə də gələcək də ümumilli lider Heydər Əliyevin siyasi kursunun, onun inkişaf strategiyasının davamına görə məhz cənab prezidenti görmək istəyirik. Oldu, çox sağ olun, təşəkkür edirik. Təşəkkür edirik. İnşallah hörmətli prezidentimiz İlham Əliyev. Çoxlu. Cənab hörmətli prezidentimiz, çoxdur səbəblər. Ən azından əmin olmasın oldu. Əsas səbəb budur. Biz əlbəttə ki, İlham Əliyev prezidentimiz olmalıdır. Çünki Azərbaycan xalqı üçün ürəyə yanan elə oldu. İlham Əliyev. Əlbəttə ki, dəstəkləyirəm. İlham Əliyev. Gördüyü bütün işlərə baxırıq. Əlbəttə ki, ona səs verir. Bütün bu xalqın alına yanır. Yolları düzəldir, məktəb salır, xəstəxanalar inşa edir, bağçalar düzəldir. Hop, bağçalara da var, bağça da tikib. Xəstəxanamızı çox gözəl düzəltdirir. Ondan artıq kimə səs verməlidir. Xalqın da qeydinə qalacaq. Hər halda İlham Əliyev, cənab İlham Əliyev. Elə odur, başqa namizəd tanımırıq ki. Nə də cəmaat hər halda yaxşı yaşayır. Yaxşı deyiləndə qarışıqlıq yoxdur. Başqa dövlətlərə baxanda Azərbaycanda qarışıqlıq yoxdur. Ona görə hər halda o yaxşı olur. Mənim fikrimcə. Cənab İlham Əliyev yoldaş. İlham Əliyev. Bəyənirəm, dəstəkləyirəm. İlham Əliyev cənabları. Bu müharibənin dayandırılması ilə əlaqədar iş aparır da bu cəbhə ilə əlaqədar torpaqlarımızın alınması. Ona görə mən İlham Əliyevi səs verməyə hazıram. Ailəvi, nə iki özü, bütün ailəm, uşaqlarım. Biz seçkilərində əlbəttə ki, İlham Əliyev. Çünki bizim həqiqətən də millətə, xalqa, dövlətə yararlı insandır. Çalışa bilir ki, ona səs verir. Real namizəd İlham Əliyev. Əlbəttə. Mənə elə gəlir İlham Əliyev. Çünki işində bütün xalqa, millətə qarşı verdiyi qanunlar, qərarlar, bunlar hamısı xalqa görə çalışan insandır. Ona görə biz ona çalışırdık ki, səs. Yeganı mən İlham Əliyevi prezident kimi görmüşəm və bundan da sonra elə görəcəyim. İlham Əliyev Əli dəstəkləyir. Həm daxili siyasətin, həm də xarici siyasətin. İlham Əliyev. Yəni, görürük də o vaxtı başçıları da görmüşük, prezidentləri də görmüşük, indiki prezidenti də görür. Cəmaatın, xalqın güzəranı yaxşılaşdırılması üçün çox işlər görür. Siz xoş gəlmişsiniz. Çox sağ olun. Gələn ayaqlarınız var olsun. Bizim prezidentimiz var. Cənab İlham Heydəroğlu Əliyev. Biz yeşdilliklə ona səs verəcəyik. Yəni gələcəyimizə səs verəcəyik. Gələcək övladlarımıza səs verəcəyik. Sözüm bu. Bəli, hamısı. Daxili siyasətin hamısını dəstəkləyirik. Bizim dövlət başçımız çox birinci gözəl insandır. İkinci gözəl rəhbərdir. Vaxtı ikən rəhmətli Heydər Əliyev olub. Çox siyasi lider olub. Onu çox prezidentlər onun savadını bəyənir. Çox. Və mən şəxsən bu dəqiqənin özündə deyirəm, Heydər Əliyev ölməyib.
yaşayır. Mənim 63 yaşım var. Mən rəhmətli Heydər Əliyevlə 1977-ci il noyabr ayının 17-sində əl görüşmüşəm. Vaxtikən SSRİ zamanında Sergey Mironov Tixonov SSRİ Nazirlər Sovetinin sədri idi. O zaman mən rəhmətli Heydər Əliyevlə əl görüşmüşəm. Fəhlə idi, fəhlə işləyirdi. Və o bir dənə fəhləyə 3 otaqlı keçmiş Çapayev küçəsi indi Təbriz gedir. 3 otaqlı ev verdi. Mən Heydər Əliyevi onda gördüm. Və onun oğlu da güman edirəm. Bu dəqiqə hal-hazırda da onun yolu ilə gedir və gedəcək. Bu dəqiqə bizdə Azərbaycanda əmin-amanlıqdır. Biri birinə, məsələn, ay bi, sən belə eləmirsən, belə getmirsən, belə gedirsən. Və eyni zamanda cəmiyyətimizə, cəmaatımıza, xalqımıza yaxşı iş yerləri açır. Yeri gələndə hələlik müvəqqəti iş yerləri verib, şərait yaradıb. İndi zamanı gəldiyicəndə inşallah Allah qoysa, həmişəlik iş yeri də çalışır. 5 nəfər ailə üzvünə rəhbərlik eləmək olmur. Mən üzr istəyirəm, sizi tanımıram. Hə, mən elə bacım deyim, xanım deyim, sizə nə xoşluğunu deyim. 5 nəfər ailə üzvünə rəhbərlik eləmək olmur. İndi az çox 7-8 milyon Azərbaycan xalqına bu adam rəhbərlik gəlir, səmimi filan və qayğımıza qalır hələ, hər halda.